Bu il Hacıqabul rayonundan olan fermerler taxıl sahələrindən bol məhsul götürürlər. Artıq rayonda 6394 hektar sahədə əkilən arpa biçini yekunlaşıb. Hər hektardan orta hesabla 25,6 sentiner məhsul əldə edilib. Hazırda 2615 hektarda əkilən buğda sahələrində biçin aparılır. Buğda sahələri 30 sentinerə qədər məhsuldür. 30-35 toxumçuluq sahələrində yaxşı toxumlar qulluq olmuş sahələrdə 45 hətta sentiner məhsul götürürlər. Rayon ərazisində fəaliyyət göstərən toxumçuluq təsərrüfatları fermerləri məhsuldar toxumla təmin etmək üçün yeni sortlar yetişdiriblər. Bu toxumlar məhsuldar olmaqla yanaşı yerli iqlimə də uyğundur. Məhsullar da yüksək olduğuna görə mən belə fikirləşirəm ki, bu il artıq fermerləri və toxumçuları biz toxumla təmin etmək gücündəyik. Mənim yəni bildiyimə görə respublikada bütün toxumçularda onlar da bizimlə bərabər, onlar da yüksək məhsul əldə etmişlər. Hazırda Hacıqabulda taxıl sahələrində 42 ədəd kombayn işləyir. Fermerlər deyirlər ki, hava şəraiti əlverişli keçsə, bir neçə günə biçini başa vura biləcəklər. Xatırladaq ki, bu il Hacıqabul rayonunda taxıl ötən ilə nisbətən 330 hektar sahədə çox əkilib. Şahin Qurbanzadə, Elnarə İbrahimova, Hacıqabul.